Ölkə başçısının sərəncamı ilə Gəncədə iki pedaqoqa əməkdar müəllim adı verilib. Təhsil nazirinin əmri ilə isə bir müəllim qabaqçıl təhsil işçisi döş nişanı, üç nəfər isə fəxri fərmanla mükafatlandırılıb. Ötən tədris ilində təhsilin inkişafında göstərdiyi xidmətlərə görə 40 nəfər pedaqoq şəhər təhsil idarəsi tərəfindən fəxri fərmanla təltif edilib. Gəncədə təhsil işçiləri ilə keçirilən görüşdə şəhər üzrə 46 orta məktəbdə 40677 şagirdin təlim tərbiyəsi ilə 3868 müəllimin məşğul olduğu vurğulanıb. Şəmkirdə ölkə prezidentinin sərəncamları ilə 20-dən çox təhsil işçisi əməkdar müəllim adını alıb. 17 pedaqoq isə tərəqqi medalı ilə təltif edilib. Bu günlərdə isə Məhəmməd Füzuli adına Şəmkir şəhər tam orta məktəbinin ibtidai sinif müəlliməsi Sevinç Əmrahova da tərəqqi medallı pedaqoqlar sırasına daxil olub. İki müəllim isə Təhsil Nazirliyinin fəxri fərmanı ilə mükafatlandırılıb. Müəllimlərin peşə bayramı gününə həsr edilən tədbirdə bir qrup təhsil işçisi fəxri fərman və xatirə hədiyyələri ilə mükafatlandırılıb.